Asan xidmətin 108 çağrı mərkəzinə 3 milyonuncu zəng daxil olub. Bu zəngin sahibi Tünzalə Kərimovadır. Qızım İsmailova Nuray şəxsiyyət vəsiqəmin kəsməyi ilə bağlı 108 çağrı mərkəzinə müraciət etdim. Yenidən bərpası üçün dövlət rüsumu filan nə qədər olduğunu öyrənmək üçün müraciət etdim. 3 milyoncu şəxs olduğumu bilmirdim və mənə dünən zəng vurub 3 milyoncu şəxs olduğumu bildirdilər və çox sevindim. Asan xidmət hər zaman işimizi asanlaşdırdığı üçün asan xidmətə müraciət etdim. Təşəkkür edirəm sizə. Qızım şəxsiyyət vəsiqəmi şəkil hissəsini kəsdi, çünki şəxsiyyət vəsiqəsində çirkin düşdüyümü bildirdi. Soruşanda ki, niyə kəsdin? Deyir, şəxsiyyət vəsiqəsində şəkil hissəsində çox çirkin düşübsən, mən səni gözəl şəkilini oraya yapışdırmaq üçün onu yenisi ilə əvəz etmək üçün bu şəxsiyyət vəsiqəsini kəsdi. Gün ərzində 5000-dən çox zəng qəbul olunur və bir vətən əməkdaş üçün ortalama 200-dən çox zəng qəbul olunur ki, mən xanım əlaqə saxlayanda bildirdi ki, uşağı şəxsiyyət vəsiqəsini zədəliyibdir və mən məlumatları bildirdikdən sonra bildiyiniz kimi zənglər qeydə alınır və mənə bildirdilər ki, xüsusi proqram vasitəsilə 3 milyonuncu zəng kimi qeydə alınıb. Nə xoşdur ki, 3 milyonuncu zəngi mən qəbul etmişəm. Təbrik edirəm xanımı da buna görə.